geleceği için mevcut anbarların Varvara, Türyan çayı, Əli çay ve temizlenmesi onların faydalı hacminin artılmasıdır. Bir de mühterem cənabınızı, çok xahiş eləyirdi ki, bu dövlət əhmiyyətli Şəmkir, Yenikənd, Mingəçevir, Varvara ve Ceyranbatan hidroqovşaqlarının texniki təhlükəsinin qiymətləndirilməsi məqsədilə Yaponiyanın imzaladığı Haisha şirkəti ilə bağlanmış 17-ci il tarixində müqavilənin həyata keçirilməsi, davam olunması üçün vəsaitin. Nə üçün bu müqavilə icra edilməyib? 17-ci ildə bağlı nə üçün? 17-ci. Bəli, bəli, 3 il keçibdir. Niyə icra edilməyib? Deməli 9 milyon dollar vəsait çatışmadı. Ona görə də bu layihənin icrası dayanır. Ona görə bu məsələ öz həllini tapardı çoxdan. Bir halda ki, müqavilə bağlanıb. Buyur, Maliyyə Naziri arayışı. Mühtərəm Cənab Prezident, məsələ ilə bağlı məruzə etmək istərdim ki, bu vəsaitin ayrılması ilə bağlı Nazirlər Kabinetinin xüsusi bir qərarı olur. Bu qərara əsasən bu vəsaitin bir qismi Fövqəladə Hallar Nazirliyi tərəfindən 2 milyon dollar məbləğində həll edilməliydi. Yerdə qalan hissəsi isə Az Enerji Səhmdar Cəmiyyəti tərəfindən bunun həlli üçün işlər görmək. Lakin naməlum səbəblərə görə məsələlər axırda öz həllini tapar. Hər iki qurum vəsaiti olub və 14-cü ildə də bu Dertaris şirkəti əsasən apardığı texniki araşdırma ilə bağlı da burada da mən sözün açığı hər hansı bir əsas tapa bilmirəm nəyə görə bu vəsait olmuyor. Amma icazəniz olsa biz bununla bağlı müvafiq arayış təqdim edə bilərik. Biz məsələn araşdırın, çünki ben belə başa düşürəm ki, bu vəsait olub, ancaq Fövqəladə Hallar Nazirliyi və Az Enerji bundan istifadə eləyir, belədir? Yani, o zaman bu vəsaiti dövlət büdcəsindən istəyiblər, amma hər iki qurumu da bizdə də o zaman bu büdcədə nəzərdə tutulmamışdı, cənab prezident. Bununla bağlı həm Az Enerji'de bunun bir hissəsinin nəzərdə tutulmuşdu ki, bunlar versinlər. 2 milyonu isə Fövqəladə Hallar Nazirliyindən vəsait ayrılmışdı. Bu böyük vəsait deyil, bunu indi yubatmaq olmaz, neçə il keçib vaxt və əgər vaxtında bu olsaydı, bu qiymətləndirmə də aparılardı və bütün bu təmir bərpa işləri də görülərdi. Möhtərəm cənab prezident, bizim tərəfimizdən ayrılmış 2 milyon və xatirimdədirsə 3 milyon da Azərbaycan işçi tərəfindən ayrılmışdı və qalanı büdcə bunu təmin etməli idi və sonradan vəsait təmin olunmadığına görə layihə dayandırılmış. Gərək məsələ qaldıraydınız. Vəsait təmin olunmur, siz də məsələ qaldırmamışsınız. Mən də bugün bunu işləyirəm. Baş nazirə tapşırıq verirəm ki, tez bir zamanda bunu həll edin və bu ilki investisiya proqramından vəsait ayırın ki, bu məsələ tezliklə həll olunsun. Siz də o tərəf müqabilləri ilə də əlaqə saxlayın ki, onları indi dəvət etmək lazımdır ki, gəlib bu qiymətləndirməni aparsınlar. Çünki əgər bilirsiniz, bu bürokratiya belə davam edərsə, bu heç bir nəticəyə gəlib çatmayacaq. Çünki kontrakt imzalanıb, vəsait ayrılmayıb. Nəyə görə ayrılmayıb, kimsə ya istəməyib, ya da ki, istəyib, kimsə verməyib, ya sonra ixtisar olunur. Belə şeylərə son qoymaq.